YouTube kanalımıza abone olun. Havalimanı Mərdəkan yolunun Suraxanı dairəsi adlanan hissəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Bakı Nəqliyyat Agentliyindən verilən məlumata görə Mərdəkan istiqamətində hərəkətdə olan Mercedes markalı yük avtomobili 171 nömrəli müntəzəm marşrut xətti üzrə hərəkət edən sərnişin avtobusuna çırpılıb. 21 nəfər müxtəlif xəsarətlərlə xəstəxanaya çatdırılıb. Bakı şəhər baş polis idarəsinin Dövlət Yol Polisi İdarəsinin baş inspektoru polis mayoru Araz Əsgərlinin APA-ya verdiyi məlumata görə ağır yol nəqliyyat hadisəsi zamanı 5 nəfər ölüb. O bildirib ki, hadisə yerinə 10 təcili tibbi yardım maşını cəlb olunub, hazırda 13 nəfərin vəziyyəti ağırdır. Hüquq mühafizə orqanının əməkdaşları hadisə yerinə cəlb edilib və yol qəzası ilə bağlı araşdırma aparılır. İlkin məlumatlara görə yük avtomobilinin sürücüsü sükan arxasında yuxulu olub, avtobusa çırpılıb. Araz Əsgərli deyib ki, yolda hazırda sıxlıq müşahidə olunur. Yol polisinin əməkdaşları ərazidə nizamlayıcı qismdə çıxış edərək avtomobillərin hərəkətini tənzimləyirlər. Qeyd edək ki, hadisə ilə bağlı cinayət işi başlanıb.